geldi, alemler mayallaştı. Ferehler birbirine karıştı. Milletler uykudan uyandı ve perakende düşmüş kardeşlerle tapıp evlerine bina etmeye zorluyorlar. Ben bak otururum ve papazımı kabarma boy fikre gelirim. Hayalata cumuram. Öz özümden soruşuram ki, ben bana kimdir? Öz özüme de cevap veririm. Ben bana rahmetli Söhrəbani Bacıydı. Dilim ne dilidir? Azerbaycan dilidir. Yani beden karadır. Azerbaycan vilayətidir. Azerbaycanın çok hissəsi inandır ki, mərkəzi bürət olsun. Təbriz şəhərindən qalan hissəsi də ta qədim Rus hökuməti, Osmanlı hökuməti daxilindədir ki, Qafqazın böyük bir parçası ilə Osmanlı Kürdistan və Bayazitdən ibarət olsun. Ey Azerbaycan mağlı vətəndaşlarım, harada qalmışsınız? Ay torpaq çörəyi yiyən təbrizli qardaşlarım, ey bizli maravalı, mərmətli qardaşlarım, ey ərdəmli bərabərlərim, gəlin, gəlin, mənə bir yol göstərin, vallaha hamım çaşır, gəlin, gəlin, vurulmuş vətənin cırıq mırıq qardaşları, beşikliyə mühəmmətlərin sudinəmiş, millətini yadırlanmış, bir para millət başçıları sizə nə günahını yəcəklar? Yəsakit sizəyə mənim mütüryan vətən qardaşlarım.